Salamlar, hər vaxtınız xeyir olsun. Əgər siz də nahara və ya şam yeməyinə çox dadlı, ləzzətli bir yemək hazırlamaq istəyirsinizsə, onda gəlin mənimlə bir yerdə, sobada, belə ətli, dadlı badımcan, yanına da çox ətirli düyü qarnirinin hazırlanmasına baxaq. İnanın ki, bu yemək həm görünüşü, həm də ləzzəti ilə süfrənizi bəzəyəcək. Gəlin bir yerdə hazırlayaq. Bunun için ilk olarak bize lazım olan toyuğun ağ ətidir götürmüşəm. Onu belə nazik uzun dilimlərə ayırıram. Və həmçinin siz burada dana ətindən yumuşaq, quzu ətindən istifadə edə bilərsiniz. Toyuq ətini belə hissələrə ayırıram. Deyim ki, burada ətin miqdarı ailə üzvlərinizin sayından asılıdır. Və doğradıqdan sonra belə tikələrin üzərinə mətbəx çəkici ilə o üst bu üst döyəcləyirəm. Yəni hər tərəfini bir dəfə dəymək şəkli ilə çəkir. Qaba yığıram. Pengivin torbadan ona görə istifadə edirəm ki, ətin suyu kənara sıçramasın. Beləcə ətin hamısını döyəclədim. Bir qaba yığdım. İndi bunu marinadlaşdıraq. Bunun üçün ətin üzərinə 2-3 yemək qaşığı limon soku, yarım yemək qaşığı duz, qara istiot, 2 dolu yemək qaşığı duru yağ, 2 yemək qaşığı soya sosu əlavə edirəm. Həmçinin siz bunu istədiyiniz sizə görə dəyişə bilərsiniz. Yəni istəsəniz soya sosundan istifadə etməyə bilərsiniz. Qırmızı pul biber əlavə edə bilərsiniz. Və bir dolu yemək qaşığı pomidor tomat əlavə edib, qaşıqla qarışdırıram. Belə qaşıqla qarışdırmaq ürəyimə yatmadı. Əl vermədi, əlimlə yaxşıca qarışdırıram ki, ətin hər yerinə dəysin. Tomat yerinə də həmçinin ketçubdan istifadə etmək, mayonezdən istifadə etmək mümkündür. Və əti qoyuram bir kənara. Növbə badımcandadır. Badımcanları yumuşam, baş tərəflərini kəsib götürdüm. Özünü də belə dilimlərə ayırıram. Bu dilimlər nə çox nazik, nə də qalın olmamalıdır. Bütün badımcanları dilimlədikdən sonra taxtanın üzərində o üz bu üz duzlayıram. Və fırça ilə duru yağla hər üzünü yağlayacağım. Bunu ona görə belə yağlayıram ki, tavada qızartmayacağım, tavaya yağ əlavə etməyəcəyəm. Beləcə, badımcanların hər üzünü duzladım, yağladım, hər iki tərəfini. Biraz da belə üzərinə qarışıq istiotlardan səpirəm, bu ətirli istiotlardan. Təbii ki, bu da zövqə görə, bu da mənim ətimdir burada hazır, bu da badımcanlar. İndi pomidorları da çiçik doğramaq lazımdır. Əgər sizdə çeri pomidorlar varsa, xırda yumru iki yerə ayırın. Yox, biraz iridirsə pomidorunuz, bir neçə hissəyə ayırmaq lazımdır. Pomidorları doğradım. Bir neçəsi lazım olsa daha da doğrayacağım. Kənarda saxladım. Tavanı qazın üzərində qızmağa qoymuşam. Qızdıqdan sonra üzərinə belə badımcanları içərisinə yığıram. Baxın, badımcanları qızartmıram. Sadəcə bir az yumuşalsın deyə bişirirəm. Yəni, tam bişirmək lazım deyil. Elə etmək lazımdır ki, badımcanlar elastikləşsin, bu formada olsun. Qarnir üçün isə yağda soğanı qızardıram. Üzərinə nazik, amma 4-də 1 formada doğradığım markovu, yer çökünü, 4-5 diş xırda doğradığım sarımsağı əlavə edirəm. Bunları da bir yerdə bir az daha qızartdıqdan sonra 2 stəkan yuyub duruladığım bu düyünü də üzərinə əlavə edirəm. Və üzərinə çıxacaq qədər su, sarı çöz, zəfəran, 2 çay qaşığı da duz əlavə edib tavanın qapağını bağlayıram ki, suyu çəkilsin, düyü yaxşı bişsin. Çox cür etməyin qazın altını, tavamız yapışıb yanmasın. Və tez-tez diqqət etmək lazımdır ki, əgər suyu çəkilib, düyü bişməyibsə, bir az daha su əlavə edək. Bir müddət çəkdi, düyülər demək olar ki, bişiblər. İçərisinə belə bişmiş qarğıdalı, təmizlədiyim qarğıdalını əlavə edirəm. Əgər konserva varsa, onu da əlavə edə bilərsiniz, qarğıdalı konservası. Suyu azalmışdı, bir az daha su əlavə etdim. Tam zəif odda qapağını örtüb qoydum. Badımcanlarımızı üzərinə belə marinadlaşmış ətlərdən keçirirəm.
bu çubuklar vasitəsilə badımcanları yığmağa başlayıram. Baxın, bir çeçirdim, bir çiçik pomidor çeçirdim çubuğa. Yenidən belə qarmon kimi çeçirib çubuqdan badımcanı ət qarışımına. Belə çubuğa bütövlükdə yerləşdirirəm. Çubuqlar böyük olduğu üçün bir çubuğa iki belə badımcan çeçirtmək qərarına gəldim. Və bu şəkildə bütün badımcanları və toyuq ətimizi çabab formasında çubuğa çeçirdirəm. Mən həmçinin Rəsul sevmədiyi üçün, toyuq əti yemədiyi üçün ona görə də bir neçə payda mal yumuşaq can ətindən istifadə edib hazırlamışam. Yəni, hər iki qaydada həmin əti də elə bu toyuq əti kimi marinadlaşdırıb hazırlamaq olar. Və hər ikisi çox yaxşı alınmışdı. Eyni vaxtda bişmişdi. İndi görəcəksiniz. Ətin hamısını bu şəkildə çubuğa çeçirib, sobaya, soba tavasına yerləşdirdim. Sobanı 200 daha yüksək dərəcəyə isinməyə qoymuşam. Yəni, sobanızın gücündən asılı olaraq məndə 200-220 dərəcədə yaxşı bişir. Bunlar mal əti, bunlar da toyuq əti ilə hazırladığım çubuqlardır. Baxın, bir müddət keçdi. Sobada necə bişdiyini sizə göstərmək istəyirəm. Demək olar ki, hazırdır. 5-10 dəqiqə daha bişirəcəyəm. Bundan sonra haradasa 30-35 dəqiqəyə bişdi yeməyimiz. Bu müddətdə qarnirimiz də hazır oldu. Mən onun hər ikisini süfrəyə, baxın, beləcə servis etdim. Görünüşü də çox gözəldir, iştah açır. Dadını da hazırlayıb bilə bilərsiniz. Bizim evdə həm uşaqlar, həm də özümüz çox bəyəndik. Ləzzətlə axşam yeməyi üçün hazırladıq. Siz də belə bu şəkildə hazırlayın, fikirlərinizi bildirin, bəyənib-bəyənmədiyinizi. Əgər bəyəndinizsə, bəyən işarəsini basmağı unutmayın. Kanalımıza abunə olun ki, həmişə bizimlə qalın. Bu arada sizə ətin necə bişdiyini, düyülərin necə dəndən durduğunu göstərmək istəyirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Hər birinizin süfrəsinə bol ruzi bərəkət arzulayıram. Sağ olun, sağlıqla qalın. Gələn vloglarda, reseptlərdə görüşənə dək. Hələlik!